Salam dəyərli izləyicilər. Mən Bəhruz. Sizi bu günləri gözəl, möhtəşəm bir yataq dəsti, bir nəfərlik olan parçalarla tikilən yataq dəstini təqdim edirəm. Qırağı qırçınlıdır. Qırçını kantlı bizdə. Baxın, qırağı belə tikilib. İndi sizə yaxından sizə göstərəcəm. Düyməlidir. Baxın dəyərli izləyicilər, bu düyməlidir, yəni knopkalıdır. Belə açırsınız, gözəl məhsuldur. Yuyulanda paslanmır, xarab olmur. Dəyərli izləyicilər, baxın, gözəl bir tikişli mövcuddur bizdə. Dekorlandır və qırağı da belə kantlıdır. Dörd bir yanı, hər bir yanı kantlıdır dəyərli izləyicilər. %100 təmiz pambıqdır və prostinin də qırağını sizə göstərim ki, baxın, səliqəli öz sapı ilə tikilir dəyərli izləyicilər. Əgər siz də belə pastellik istəyirsinizsə, bizə müraciət edin. Biz sizin üçün tikək çatdıraq. Knopkalıdır, çox gözəl məhsuldur. Rəngi solmur, tiftik etmir. Dəyərli izləyicilər, videonu bəyənməyi, direktə yazmağı unutmayın.